Aslafa sakini həmkəndlisinin əmlakına gəlim kəsilib. Qonşusunun mağazasını talayan gənc qısa müddət ərzində saxlanılaraq məsuliyyətə cəlb olunub. Aslafa polisi daha bir oğrunu isə elə iş başında yaxalayıb. Ağstafa rayon aşağı kəsəmən kənd sakini İsmandiyar Alhüseynov rayon polis şöbəsinə ərizə ilə müraciət edərək ona məxsus mağazanın qarət olunması barədə məlumat verib. Mağazaya baxış keçirən polis əməkdaşları oradan nağd pul, tütün məmulatları, danışıq kartları, eləcə də obyektin təhlükəsizlik kamerası və yaddaş aparatının oğurlanmasını müəyyən ediblər. Asayiş keşikçiləri qısa zaman kəsiyində oğurluq törədən şəxsin kimliyini də üzə çıxarıb. Məlum olub ki, mağazanı qarət edən zərər çəkənin həmkəndlisi, əvvəllər oğurluq etdiyi üçün 3 il məhkumluq həyatı yaşayan Ülvi Cəlilovdur. Ağstafa rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Ülvi Cəlilov Bakı şəhəri Suraxanı rayonu ərazisində tutularaq istintaqa təqdim olunmuşdur. Paytaxt Bakıdan Ağstafaya gətirilən Ülvi Cəlilov əməlini səmimi etiraf edib. Kənd yerdə gecə mağazına getdim, qapını qırdım, əşyaları götürdüm, çıxdım. Gəldim avtovağzala, getdim Bakıya, Bakıda satdım, pul əldə elədim. Ağstafa polisi rayon sakini 19 yaşlı Orxan Omarlını da saxlayıb. Həmin şəxs rayon ərazisində fəaliyyət göstərən mağazaların birindən velosiped və onun ehtiyat hissələrini oğurlamaqda şübhəli bilinir. Rayon polis şöbəsinin post patrul xidmətinin əməkdaşları gənci hadisədən dərhal sonra maddi sübutla birlikdə yaxalayıb. Ağstafa rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Ağstafa rayonu Həsən Su kənd sakini Yolçuyev Vidadi Bayram oğluna məxsus Ağstafa rayonunda yerləşən velosiped və ehtiyat hissələri mağazasından oğurluq etməkdə şübhəli bilinən 1998-ci il təvəllüdlü Omarlı Orxan Telman oğlu saxlanılaraq istintaqa təqdim olunmuşdur. Saxlanılan Orxan Omarlı əvvəllər 3 nəfərin ölümünə səbəb olan yol qəzası törətdiyi üçün bir dəfə cinayət məsuliyyətinə cəlb olunub, ancaq həmin vaxt yaşının azlığı onu cəzadan xilas edib. Bu dəfə isə Orxan Omarlının dadına gənc olması çatmayacaq. Hər iki oğurluq faktı ilə bağlı cinayət işi başlanılıb, istintaq aparılır.